tac olacaq xanımın bir çəkişi olar. Məsələn, mən hesab edirəm, bu xanımı tac kimi gəzdirmək olar. İstər fiziki mənada, istər mənəvi mənada. Adam 150 kilodur qadın, mən bunu tac kimi yetərəcəm. Yəni bu da var. Hə? Deyirlər, başın tacıdır. Abi, tacı, 150 kilodur nətər gəzdirir. Bu xanım məsələn tac kimi gəzdirmək olar. Bir dəqiqə mənə baxın. 150 kilo, 160 kilo, 140 kilo. Necə tac kimi gəzdirir? Sizin çəkdən yetmir. Mən gəzdirmək olur. Yorulma, sizin kimi kişinin başına vallahi, tac olmaqdansa olmamaq daha yaxşıdır. Ən gözəl, doğrudan elədir. Əgər bugün bizim bu ali təhsilimi deyim, bu... Bilmirəm, bilmirəm, hər nədir, O cür ali təhsili olsaydı onda... Gəlib oturub burada, qadına o cürə münasibət bəsdirsə, bu anlayış olmalıdır, kişinin anlayışı olmalıdır qadına. Qarşı münasibətdə. Siz düzgün danışmırsınız. Siz də nə mənada deyir məsələn? Yox, Səməyə xan, o sizi demədi. Sizi demədi, ümumiyyətlə. Obrazı dedi. O tam görkəmini saxlamalıdır. Səməyə xan, siz düşüncəsində, siz bizim dəyərimizsiniz, o sizə aid deyil bu. Biz sizi öpürük. Amma bayaq hörmətli aparıcı. Anar Vəziroğlu çox gözəl bir sözlüdür. Biz onu qəribçiliyə saldıq. Anar bəy demək istəyirdi ki, əgər cibdə pul yoxdursa, nə kişi, nə qadın qürrələnə bilməzə ailədə mənəm birinci. Nə olsun, o qədər qadınlı ailələr var ki, kişinin pulu yoxdur, kişi süpürgə olub köldə qalır. Və yaxud əksinə, o qədər kişilər var ki, milyonerdir, arvadın var deyib mən camatı gözünə soxur, amma bütün həm xarici ölkələr, həm də Azərbaycanı gəzir başqa qadınlar. Aydın, mən çox üzr istəyirəm. Hər kəs bacarmağı görür. Mən onu deyirəm, 150 kilo olur. Necə aparsın Avropaya? Niyə, canın çıxar onu aparanda, niyə aparmırsan? Niyə aparmırsan? Yox, olmadı. Həm mənəviyyatcə, həm çəkicə. Həm intellektcə, hər bir mənada onu saxlayacaq. Anar bəy, Anar bəy. 140 kilolu xanım mənə tərəf alır, necə tazəlik? Anar bəy, 60-cı illərdə qadınlar... O kişi niyə? Arvad evdə qoymaq üçün apar. Ay qardaş, şərqdə... Adam içinə çıxalası olmur, basır yeyi. Kökəlini çəkəl, tar getdi, oldu nə bilim, hadı. Qardaş, şərqdə kök qadın həmşə dəvdə olur. Anar bəy, Avropa balet mərkəzi deyil, orada arıq qızlar getməli. O nə sözdür xanımı təhqir edirsiniz? Mən xanımı təhqir edirəm, onu mən deyirəm ki, xanım o tacdığı saxlamalıdır. Mənəviyyatı... Valla çox yeyir, 6-dır yemək pişir, axşama qədər işləyir mətbəxtə. Anar bəy, mənim əzizim, o sözü əgər pis çıxmasın, mən desəydim barı. Siz özünüz də heç belə deyil, fit deyilsiniz. Ay qardaş, mənim, sən buraya dərdim var, yeyib içməliyəm mən. Deməli, bunun Azərbaycan xanımların gizlətdiyi nədir? Azərbaycan xanımı əksəyəti bunu gizlədirlər, qıskançlıq gizlədirlər. Azərbaycan kişilər həm sevirlər, həm də qadınlar həddindən çox qıskançlıq. Biz hatta dincələndə Kisavoskudan, akademiyadan bir nəfər gəlmişdi. Gördüm, abırı başlı, arvadınla filan şey, filan şey. Deyim, nə edəcəksən arvadınla gəlmişsən? Aşırda isə, nə qayırmı, bəl arvadınla. İki gündən sonra gəl şikayət edəm, yaxşı, dedi, baş üstə. Akademikədə, indi adını demək istəyirəm, orada meydi gətirdilər. Təsəvvür edəm, arvad bunu güdür, hara gedir bundan önce gedir, filan şey, kişi də aradan çıxır. Aradan çıxır ki, bəli, mən prosedur qəbul edəcəm, vanına qəbul edəcəm. Bu gedir yavaşca başqa bir qadının yanına, arvad bunu bilir. İntəzəb edirəm. İki gündən yoxu, bir gündən sonra gəlib yavaşca oturur, axşam mənə qeybət edir ki, aya, bu dəhşətdir. Arvad məni bağışda, tuvalətə gələndə də mənim güdür burada. Elə bilir ki, rus qızlar bütün mənə yapışacaq. Təsəvvür edirəm nə deməkdir. O qədər dəhşətdir ki, Azərbaycan qadını necə sevirsə, o qədər də qısqan qadını. Yox, elə məsələ ailələrdə... Qadın əliyinə vurulub. Yox, eyni o sevgini, bax, mən də bu fikirlə razı deyiləm. Ana gözünə bax, arvadan. Yox, anam gözünə bax. Deyir, vətəni sevirsə, yoxsa çox istəyirsən, dayı, dalın demirəm. Deyir, çox istəyirəm. O xanım səhərdən bəli bir dənə yaxşı söz dedi. O xanım səhərdən qəşən bir söz dedi ki, qadına diqqət lazımdır, artıq işin lazımdır, diqqət. Yəni, biz qadınlar oğlanlarımıza öyrətməliyik, biz qadınlar nə istəyirik ki, sabah onlar da öz Mənlə məsləhətdəş, mənə de, amma arvadını sayma, arvadına heç nə demə.
Bax, onda bu nə olur? Ayta, mikrofonu verə bir dəqiqə, xahiş edirəm. Görə, verin Günəşə. Günəşin adı günüdür, Günəş qaldı qıraqda. Bu, Günəş neçə yaşı olur demək istəyirsən mi? Demək, kim nə qədər yaş verər, yaxşı qodayım? Yaxşı, 39 yaşı olur, nə 20? Dünən dedim axı, qadın göründüyü yaşda olur və qadınlar yaşda olur. Amma Günəş, səni təbrik edirəm. Ailəm dəyidir bugün, bugün o qədər səhk etmişəm. Amma mənə maraqlıdır. Günəş özü, özünün çox maraqlı fikirləri var. Ona görə həm də dedim, gəlsin burada əyləşsin. Günəş də deyir ki, mənə mütləq kişi dəyər verməlidir. Nə barədə dəyər? Ailəsinə deyir, hə? Ailəsinə hörmət eləsin. Ailəs demir ki, məni aparın, deyir, mən deyir, bəyə deyə bilmərəm, mən apar gəz deyir. Mənə bu qədər bağlan, hə? Deyir, yəni ailəsinə sədaqət olsun. Ailə deyəndə bəzən bizim gəncliyi elə bilir ki, bəzi xanımlar, çox üzr istəyirəm, kişi axşama kimi onun qulu olmalıdır. Hər mənada. Yo, o qədər də yox, amma Günəş xanım, Günəş xanım və onun simasını, onun simasında olan xanımla, əgər siz kişini əlinizdə buraxdısa, başqa bir əl gələcək o kişinin əlini tutacaq. A, sən niyə elə fikirləşirsən ya? Bəli, çünki biz Azərbaycanda yaşayırıq, özünüz də ələ bilirsiniz. Azərbaycanda yaşayanda əlindən buraxan kimi gedir kişilər, elə şey yoxdur. Kişi işə gedəndə söhbət. Amma orada deyə də bilər, burax əllərimi qoy çıxım gedim. Kişi onu da deyə bilər. Xanım, eşidirsiniz, Azərbaycanda bilirsiniz restoranlar və şadlıq evlərinin niyə kabinələri var? Avropada kabinəzad yoxdur, çünki əxlaqsızlıq kimi baxırlar ona. Niyə var, bilirsiniz? Çünki bizim, sizin anaların ərləri, oğlanları, nə bilim, əmiləri o kabinələrdə başqa qadınlarla əylənirlər, yiyirlər içirlər. Ay, yanlış fikirdəsən. Adamlar var deyə mənim ailə uşağımı, ümumi hamı görməsin. Gəlir kabinəsə. Deməli, o özündən, şübhələnməyəcək. Xeyr, xeyr. Sən öz beynində problem var. Kəşk ki, bu mövzuda danışmayardın. Çünki sənin ailən yoxdur bu dəqiqədə. Niyə yoxdur ki? Mənim ailəm var, mənim anam var, mənim həyat yoldaşım olub, uşaqlarım var. Allah rəhmət eləsin yoldaşıma. Birinci, mən heç vaxt elə rəhmətli yoldaşımla da, indi anamla da, bacımla da gedəndə kabinetdə gizlənmirəm. Çünki mən o restoranda oturan qadınlara pis gözlə baxmıram. Onlara millətim kimi baxıram, onlara qohumum kimi baxıram, kiçik bir toplumu. O adamlar ki, pis gözlə onlara baxır, onlar kabinetdə gizlədirlər ki... Günəş, razısan Aydın xanım fikrinə, nəsə beyni çöndü. Aydın xan mənim, gizlənirlər. Biz kabinetdə otururuq, mən niyə gedim cəmatın içində oturmalıyam? Restoran mədəniyyəti biz, onda öz həyat yollaşınızda evdə oturun yemək yiyin, restorana niyə gedirsin? Mən uşağımla, ailəmlə, yoldaşımla sərbəst gedib kabinetdə oturub və öz günümü keçirir. Restoranın fəlsəfəsi budur ki, mən gedirəm, Aydın bir adam görürəm, sosiallaşıram, siz nə danışırsınız? Valla mən elə biləm, universitetdə oxuyuram. Abi, bunu mən kəşf eləməmişəm, siz nə danışırsınız? Amin mən, gör hə gəl çıxdı, gör hə gəl çıxdı, hə gəl çıxdı, təşəbbüyə. Müzakirə eləyəsən, əgər mən bəlkə buradakı qadınlar utanırlar deməyə, çəkinirlər daxilində olanları. Bəs ki, Fatma çox danışır, Fatma çünki sözün realını deyir həməşə. Buradakılar sıxılırlar, qoy mənə artıq söz yazmasınlar, qoy mənə artıq su kəlmə deməsinlər ki, xanım qadın ol, mən amma sözümü deyirəm. Bugün əgər kişilər müzakirə eləsə, inanın ki, papağınızı götür buradan qaçarsanız. İnanın ki, qaçarsınız. Papağ yoxdur, axı, nəyə qaçarsınız? Ay qız, birdən ki, mənə əxlaqsız bir hərəkətlə görmürsən. Amin mənim, Kulaş bir dəqiq. O bir deyir qadın nə bilir, az qaldızda qadınlara heç nələr. Ya, bir dəqiqə bunu aydınlaş ətirəm. Konkretləş. Anar Amin dedi ki, mən əgər mənim yağımda yükləmirəm 150 kilo olduq xanım olsun. O tərəfdəki anarlara deyir, güzəl edir. Kişiyə yanaşı addımlamaram. Çünki bir qadın olaraq belə ərmin olmaqını özümə təqdir sayaram. Ağır söhbətdə anar. Amin mənim, bir dəqiqə. Anar bəy, verəcəm söz. Günəş nə deyirin? Çox sən də göz düzəltdin, nə üçün təhqir edir burada? O deyir ki, mənim xanımım 150 olmasın, qardaş, o onun fərdi fikridir. Xanım tac olmaq üçün yenə deyirəm, çəkişin saxlanmalıdır, səviyyəsin saxlanmalıdır. Hər bir şeyin intizamda... Mən o Anar abini tanımıram, birinci dəfədir görürəm, amma belə bir sual məsələni də şəxsiləşdirmək deyil fikrim. Qətiyyən, Günəş xanım, çox üzr istəyirəm, fikrinizi kəsdim. Məsələni də şəxsiləşdirmək deyil qətiyyən fikrim, amma məcburən belə bir sual verəcəm. Sizin həyat yoldaşınız, Allah iraq eləsin, bir pis xəstəlik tutmuş olsaydı, siz də Avropa turnesinə çıxmalı olsaydınız, həyat yoldaşı sözünüzdən aparmazdı. Xəstəlik istisnadır, qardaş. Elə kökəlməni də sən istisna kimi deyək. Mənim deməkdir də. Bu bir, ikincisi, elə bir ağları... Mənə belə xoşdur. İndi kökəlmənin də çox yaxşı tibbi yolları var. Bu iki, üçüncüsü o xanımı, əgər bir kişi... Anasının, atasının, nə bilim, dayısı qızının, əmsi arvadının təklifi ilə alıb özünə arvad eləməyibsə, sevib eləyibsə özünə arvad,
Zahar bəy. Abə niyə Avropaya başqa xanımlarla gedirlər? Zahar bəy, Fatimə xanım bizi təhqir elədi, sizi təhqir elədi birbaşa. Fatimə xanım. Cavabını verin də. Fatimə xanım. Bak, belələri də qadınları gözdən salır, ailələri gözdən salır. Yaxşı bilir, o sözü kimə şamil eləyir. Təhqir eləyir, hamısını dedir. Şəxsən mən özümə götürmürəm. Sizi də dedi o. Mən qəti narahat eləm. Ay özlər, mənə bax. Baba, parmağını belə göstərdi, bak belə. Yox, hamısını. Didi burada oturan bütün kişilə. Sən bir dəkə görmüşsən bizi bir hərəkətdə, pis hərəkətdə. Tənqid elədim. Tənqid elədim, təhqir sə o da dillənir. Hey, mən nəyim olar? Sən əgər əziz belə reallığı danışırsansa, bax real acı bir həqiqəti mən sənə deyim də, sən sənə kim ixtiyar verir bütün kişilər haqqında, əksər kişilər haqqında onu danışırsan. Demə, dedə burada belə elə. Mən onu mən deyə bilərəm. Çünki kişiləri mən görürəm cəmiyyətin içində. Sən papağı götürüb qaçarsan, papağı. Əziz, əziz artıq çəkid. Əziz artıq çəkidən əziyyət çəkən xanımlar və bəylər də. Gəlin sizi qəşəy arıqladaq. Və Anar müəllimin tənəsindən canınız qutarsın. Ay, çünki yaşam yaşayır, ispadan deyil mənim xanımım. Belə dedim, mən. Mən şəxsən arıqlamaq istəyirəm. Ya, ya, ya. Dedim, mən. Mənənin motalı haqqı mənim umu demədi. Nənəmin motalını andısın. Ondan müqəddəs andı yoxdur mənim üçün. Mən öz parma dedim. Görürsəm, ha, gəlib çıxdıq. Məişət səviyyəsinə. Niyə? Bak, kişi qadın gedir. Niyə kişidən, qadından əvvəl evlilikdən danışmırsınız? Niyə nəfsimizdən danışmırsınız? Niyə başda bacı bacının qızını almalıdır? Niyə qardaş bacının qızını almalıdır? Niyə ailələr onun üstündə qurmalıdır? Niyə bir aydan 6 aydan sonra dağılmalıdır? Niyə statistika bugün baxışda qadınların, kişilərin ayrılmasını deməlidir? Niyə burdan başlamışsınız? Evlilik artıq bağışla mən. Əgər sual versən qoy cavab verim. Biz elə 3 gün dalbada ocuna. Öz fikrimdə öl. Mən bağışla 3 saatdə 5 dəqiqə danışmamışam. Siz danışırsınız. Amma qoymursunuz. Sizə təyif eləmir bu. Mən deyirəm ki, niyə biz əlifbanın A hərfindən yox, Z-dan başlıyorsunuz? Xeyr olar, buradan deyəcək mən. Bütün kişilər belə papağanı yox. Mənə niyə baxıb deyirsən? Deyirəm, Fatimə, niyə elə deyirsən? Xeyr, mən sənin ekranıma deyirəm mən. Niyə adını çəkə bilmirsən? Qorxursan? Adı sən çəkmək. Deyirəm, Fatimə Hacıbəyli, niyə deyirsən ki, bu olsun deyədə oturan kişilər? Kimin adını deyirsən, Hacıbəyli deyirsən, özün bilərsən. Mənə dəxil yoxdur. Kim, o dedi, niyə sözü götürəcək özünə? Mənə də aiddir. Azərbaycan kişini, bəli, sənə çox aiddir. Həddindən çox. Sənin üçün, bəli, veriliş aparmaq qatında o yaxşı deyil. Xeyr elə dur, sənə də aiddir. Azərbaycan kişisi mənim oğlumdur. Bugün xidmət edir dövlətə. Mənim, bəli, bəli, bir dəqiq, bir dəqiq, bir dəqiq. Bir dəqiqə, xeyr, bir dəqiqə, o birinci bu studiyada çıxan. Fatimə, Azərbaycan kişi bugün, Azərbaycan kişi mənim askərimdir, bəli. Yanlış yerə istiqamətləndirmə. Açara marifə dedi ki, heç kimdə artı deyil. Dedi, yo, yo, saxlayın, xahiş edirəm. Saxlayın. Yo, yo, yanlış yerə istiqamətləndirir. Bir kəlməsi dedim, dedim ki, bəli. Yanlış istiqamətləndirir. Anar Bəzroğlu, pafos, doğrudan elə pafosu danışır. Mən o kişinin qarşına bulaşacaq, o söz xətrinə söz deyən adam. Şey kimi qaldın arxasında durdun, Anar Bəzroğlu pafosu danışır. Anar Bəzroğlu, çünki deyirsən ki, Azərbaycan kişilərinə deyir. Kimi danışmışam? Azərbaycan kişilərinə deyəndə burada kişilərdən danışır. Aydın xanı uzaq dəyəni. Bax, öyə ki, gəl, bax, bir saat, iki saat oturma. Adam örgəşib, söz xətrinə danışmaq. Ay, bir eşit də. Eşitmək istəmirəm, eşitmək istəmirəm. Azərbaycan kişi, mənəm, sənsən odur. Ay, kişinin olur. Qulaq ver. Azərbaycan kişisi. Sən hətta döyüşür, Azərbaycan kişisi yanır. Ay qardaş, ondan danışmadım. Özünə bonus yığma. Özünə bonus yığma. Xahiş edirəm, bonus yığma. Bəli. Xahiş edirəm. Azərbaycan xanımı. Qulaq as. Mən özünə bir aparmaq istəyirəm. Qulaq as. Bəli, o. Qulaq asmaq mədəniyyətimiz olsun. Mən xahiş edirəm. O dedi. Mən sənin mama deməz, o demək deyil. Yo, yo, bir dəqiqə dedi. Həqiqətən məndən bir yerdə xidmət edir. Siz elə bütün verilişləri bilirsiniz. Aydın xan, anar bəli. Bu adam sənin gözündən düşmüşəm. Mən bu adam necə dedi Fatimə xanım? Dedi ki, bu studiyada 2-3 nəfər ona qarşı sərt danışdı. Belə də elədi. Açıq deyirəm. Dedi ki, bax, daha papağınızı götürüb gedərsiniz bu studiyadakılar dedi. Demədi Azərbaycan kişisi, əstağfurullah. Özü müəllimə də olsun. Oğlu olması ermənin atasıyam, soruşmayın. Bu nə danışdı? Sizin burada hamısı var. Ailəmizi qoymayalım. Mən ermənin qardaşı. Kim deyə bu antisovet burada? Antisovet kim oturur burada? Hamısı mehriban özünün ailəsidir. Hələmiz ailədə bir Azərbaycan kişisi. Sənin də seçib seçilməklərindir burada, bəli. Mən onun abını vermişəm, onu gedin, dinmək istəyəm ona. Aa, Fatma xanım. Bəli, vermişəm, bir dəqiqə. Dedimişəm, sözümü də demişəm. Mən burada hayki qoya bayamam. Mən qadın üzrə deyəm burada. Arxasınca danışmıram, arxasınca danışmıram. Mən eşitmirsən ki, Fatıma haqqında ümumiyyətlə artıq söz danışam. Görmürsən, görməmsən. Amma o danışır. Neysə, neysə, gəlin biz elə efirimizi saxlayaq burada. Yanlış yerlərə istiqamətlənməsin. Saxlayın, siz görünə o da elə ötən gün belə bir mövzu qoymuşdum ki, belə işlərdə özümüzü necə aparırıq.
10 nəfərin onunla girdi burada bir-birinə. Valla dedim ki, elə bax, elə verilişlərdə də özümüzü belə aparmışıq. Aylım, çox sağ ol, səni də narahat elədik, qardaş. Allah sən var eləsin. Böyük əziyyət çəkdim. Bir kəlmə söz desin, sağ olaşaq. Ay, qardaş, ver bir dəqiqə, heç olmasa danışsın da bu adam. Yəni, verilişin sonuna kimi siyalı olduğumu, mədəniliyimi qoruyub saxladım. Buna görə təşəkkür edirəm. Yaradıcı heyətə sağ olumu, minnətdarlığıma bildirirəm. İndi aləm dəydi bir-birinə, tez çıxın, sağ olun. Pazar günü saat 1-də görüşəcəyik.